Rapçi kurduğun son paylaşımı yeniden şayelere yol açsın. İlk Az Milli Az'a istinaden haber verir ki, Kurt bir genç hanımla fotosunu paylaşarak yüzünü güldüren varsa her yer senin için mucizeler alemidir şerhini yazın. Hatırladık ki Kurt hayanet ettiği hayat yoldaşı ile barışmak istediğini ümit edirəm nə vaxtsa bağışlayar. Mən çox arzu edirəm ki, bağışlasın. Əgər bir insan səhvini etiraf edirsə, keçmişə qayıdıb heç nəyi düzəltmək olmaz. Amma gələcəyi düzəltmək olar. İfadələri ilə Şua TV-nin efirində bildirmişdi. Qeyd edək ki, son maşın şouda iştirak edən Aysun və Qurdun sevgili oldukları söz söhbəti dolaşırdı. Tərəflər bu məlumatı təksib edib. Qurd həyat yoldaşından boşanıb. İki oğlu var.